Hostel fəaliyyəti üzrə müştərilərdən alınan ödənişlərə görə nəzarət kassa aparatının çeki təqdim edilməlidirmi? Pərakəndə ticarət və ictimai əyaşə fəaliyyəti ilə yanaşı yerləşmə vasitələri hesab edilən mehmanxana və mehmanxana tipli digər obyektlər, tibb müəssisələri, bərbərxanalar, gözəllik salonları və kosmetoloji mərkəzlər əhali ilə pul hesablaşmalarını nəzarət kassa aparatı vasitəsilə həyata keçirməli olan vergi ödəyicilərinə aid edilib. Buna əsasən, hostel fəaliyyəti ilə müştərilərdən alınan ödənişlərə görə onlara nəzarət kassa aparatının çeki təqdim olunmalıdır.